Bismillahirrahmanirrahim. Allah bəndələri, əvvəl özümü, sonra siz əzizləri ilahi təqvaya, ilahi nizam intizama və daim Allah bəyənən şəkildə düşünüb, Allah bəyənən şəkildə əməl etməyə dəvət və vəsiyyət edirəm. Allah hamımızı təqvalı bəndələrdən qərar versin inşallah. Allah cüməni bütün mümin müminiyə və onların timsalında bizlərə mübarək eləsin inşallah. Əzizlərim, istəyirəm bu xütbəni əqaid bəhsindən, əqaidin lap başlanğıcı mayası olan tohiddən başlayaq inşallah. Ta bəhslərimiz neçə cümə gedər, Allah tofiq verər inşallah. Əqidəvi məsələlərinizin üstündə işləmək lazımdır. Ona görə bu bəhsi seçmişəm. Tohiddən başlayaq. Neçə cümə davam eləyər, Allah tofiq verər inşallah. O qədər davam eləyərik. Birinci, hər bir varlığın mənası 4 mərhələdə tamamlanır. Yəni 4 cəhətdən bir sözün mənası var. Hər bir varlığın deyirəm, gözüyə görünən, görünməyən hər bir şeyin 4 mərhələdə mənası tamamlanır. Birincisi, onun sözdə mənası var. Məsələn, adicə götürürəm kitab sözün. Kitab sözünün sözü var, söz. Kitab sözü var, 5 hərfdən ibarət söz deyirik. Bir burada mənası var. Bir dəfə bunun kətbi mənası var. Yəni, yazıda götürərəm kağızın üstünə yazaram, orada məna olur, mənası olur, cəhəti tamamlanır. Sözdən sonra ikinci mərhələ yazıdır. Üçüncü mərhələ zehnidir. Mən bir dəfə sözün dedim, bir dəfə kağıza yazdım, bir dəfə də zehnimdə canlandı. Kitab yəni nə? Mən kitab deyirəm, zehninizdə cildlənmiş bir şey görünür. Bir dəfə də bunun xaricdə mənası var. Deyərəm, ağa oradan kitab gətir, əgər başqa şey gətirsən, qəbulləmərəm. Zahirə gərək göstərəsən, kitab budur. Zahirdəki mənası tam mənasıdır. Mən kitabı misal vurdum. Sən deyirəm, hər şey bu cürdür. 4 mərhələdə mənası tamamlanır. Niyə görə bunu dedim? Tohid, la ilahə illallah kəlməsi tohidin ilkdə sözdədir mənası. Biz deyirik, tohidi Allahın təkliyini qəbulləmək. Bu birinci başlayır söz deməkdən. Deyirik, la ilahə illallah, necə misal vurdum, kitabı əvvəlcə sözün deyirik. Allahın təkliyini biz əvvəlcə sözdə qəbul edirik. Deyirik, la ilahə illallah. Birinci buradadır bəhsimiz. Görək, söz deməklə kifayətlənmək olurmu? Tohid elə sözdədirmi? Hamımız deyirik, la ilahə illallah. La ilahə illallah kəlməsinin birinci savabları, əhəmiyyəti, faydaları, bizim üçün tohidin nə faydaları var və görək söz bəs eləyirmi bizə, yoxsa bu tohidi yaşamaq lazımdır, bu tohidi əməl eləmək lazımdır və lazımdırsa tohidi yaşamaq necə olur və tohidi yaşayanların və yaşamayanların fərqini göstərəcək inşallah bugün bu bəhsimizdə. Amma diqqətli olun inşallah. Şeyx Sədiq Rəhmətullah Əleyh alimlərin içərisində yeganə alimdir ki, tohid haqqında bir tövb kitab yazıb. Obri alimlər üsul-i əqaiddə yazıblar kitablar, tohid, ədil, nübüvvət, imamət, məad barəsində 5-ini də salıblar bir kitabı. Bir dənə kitab tapılır əqaid aləmində. Şeyx Sədiqun adını da qoyub tohid. Bu kitabda səvab-ul-muvahhidin babı var. Orada deməli, 5 dənə hədis gətirib tohid, la ilahə illallah kəlməsinin deməyin barəsində. Əvvəlcə dedim, tohidi qəbulləmək sözdədir. Baxın, 2-ci, 3-cü, 5-ci, 16-cı və 33-cü hədislər. Səvab-ül müvahhidin babı, tohid kitabı. Buyurur, İmam-ı Sadiq əleyhissalam atalarından, o atasından gəlir çıxır Peyğəmbərə. Peyğəmbərimiz buyurur, Xeyrul ibadəti qavlu la ilahə illallah. La ilahə illallah demək ibadətlərin xeyirlisidir. Sözün demək. La ilahə illallah demək ibadətlərin xeyirlisidir. Ya ən xeyirlisidir, ya da o xeyirlilərindən
biridir inşallah. Yani la ilahe illallah kim desə, la ilahe illallah deyən zaman ibadət halındadır. Peyğəmbərin sözünə əsasən. La ilahe illallah deyən zaman insan ibadət halındadır. Peyğəmbər buyurur, yəni 5-ci hədis oxuyuram, 2-ni oxudum, bu 5-ci hədisdir. Qala Rasulullah sallallahu aleyhi və səlləm, mən matə və ləm yüşrik billahi şəyə əhsənə əv əsəə dəxələl cənnə. Kim Allaha şərik qoşmadan ölə. Yəni, la ilahə illəlləni deyə, tohidi qəbul eləyə, Allaha şərik qoşmaya ölə. İndi o yaxşılıq eləyə bu dünyada, ya pislik deyiləyib, dəxələl cənnə. Cənnətə daxil olar. Bu la ilahə illəllə kəlməsinin barəsində ikinci söz. Bəli. Amma görək təkcə la ilahə illəllə deməklə cənnətə daxil olmaq olar. Yox, şərtlərin deyəcəyik. Bu bir hədis. 16-cı hədis oxuyuram. Mən xətəmə siyaməhu bi qavlin salih əv əməlin salih təqəbbələlləhu minhu siyamə. Bu orucluq barəsindədir ki, qarşıdan gəlir inşallah. Amma içərisində söz var, onu deyirəm. İmam Sadiq Ağa buyurur, hər kim orucun salih sözlə qutarsa, ya da salih əməllə qutarsa, Allah onun orucunu qəbul eləyər. Soruşdular, ya Peyğəmbərin oğlu, mən qəbulu salih, o salih söz nədir ki, biz orucumuzu onunla qurtaraq, axşam iftar eləyəndə onunla asaq. Ağa buyurdu, qalə şəhadətü əl la ilahə illəllah. Orucu axşam qutaranda la ilahə illəllah ilə qutar, orucun qəbuldu. Və soruşdular, salih əməl nədir ondan qutaraq orucu? Həzrət bir ixracül fitrə, orucluğun sonunda fitrəni çıxartmaq, orucluğu salih əməl ilə qurtarmaq deməkdir. Bu şərtlərdən istəyirsiniz, gərək bu əqidə ilə yaşayaq ki, hər gün orucumuzu la ilahə illəllah kəlməsi ilə açaq, fitrəni çıxardaq, orucumuz qəbul olsun inşaallah. Bəli. 33-cü hədis. İmam-ı Sadiq ə.səlam buyurur. Mən qalə miyyətə mərrətin la ilahə illəllah kanə əfzalun nasi zəlikəl yəvm əmələn. Hər kim gündə 100 dənə la ilahə illəllah desə, insanların həmin gün ən fəzilətlisi o adamdır. Hər kim gündə 100 dənə la ilahə illəllah desə, əməl cəhətindən ən fəzilətli insan o insandır. Hələ rivayətdə var ki, işim yoxdur, onda imam buyurur, kim gündə 100 dənə la ilahə illəllah desə, sözün canı var. Allah o sözlərdən bir göyərçin xəlq eləyər, buraxar səmaya, o göyərçin o insanın ömrünün axırına qədər onun üçün dua eləyər inşallah. Şeyx Səduq rəhmətullah aleyh Səvabül Əmal kitabında da bir dənə bu la ilahə illəllah demək barəsində bir hədis gətirib, onu da oxuyum, keçirəm əsas məqsədə. İmam buyurur, mən qalə la ilahə illəllah hinə yəvi ilə firaşihi miyyətə mərrətin bənəlləhu ləhu beytən fil cənnə. Hər kim yatağına yaxınlaşan vaxtı gəlir yatmağa, yorğan döşəyə gəlir yatmağa. 100 dəfə la ilahə illəllah desə, Allah həmin dəqiqə onun üçün cənnətdə bir ev tikdirər. Evi tik yatda, 100 dənə la ilahə illəllah desə, deyir. Allah, imam buyurur ki, Allah onun üçün cənnətdə bir ev tikər. Yuxarıda umumil, gündə la ilahə illəllah deməkdir, imam buyurdu, ayırdı, yatanda la ilahə illəllah demək. Və hədisin ardı da var, buyurur, hər kim 100 dəfə istiğfar eləsə yatanda, ağacdan yarpaqlar, saralmış yarpaqlar necə tökülər, insanın günahları elə tökülər, sonra insan yuxuya gedər. 100 dəfə əstəğfurullah, Rabbi və təvbə edəsə. Bura qədər hədisləri la ilahə illəllah deməyin səbəblərini oxuduq. İndi sual qoyuram. La ilahə illəllah kəlməsi tohid deməkdir. Bəs tohiddə tələb olunan həd, səviyyə nə qədərdir? Biz tohiddə hansı halda olmalıyıq? Əgər o tələb olunan həddi biz bərpa eləyə bilməsək, demək bizim tohidimiz kamil deyil. Bu bəhsi ona görə açmışam ki, yadınızda olsa bir neçə gün əvvəl dedim ki, əqaid bəhsi başlayacam, bunu dərs ünvanında götürə inşallah. Nəinki təkcə cümə moizəsi qulağızım yox, dərsdir inşallah. Birinci, tohidin birinci mərhələsi. Axı dedim, bizdən tələb olunan hədd var. Tohidin birinci mərhələsi bütün bəndələr qəbul edir ki, Allah bizi yaradıb. Bütpərəst də qəbul edir.
Şeytan da qəbul eləyir, mümin də qəbul eləyir. Bunların üçünün arasında tohidin birinci mərhələsi müştərəkdir. Harda? Qur'an-ı Kerim Zümer suresinin 3. ayasında Allah Teala buyurur. وَالَّذ۪ينَ اتَّخَذُ مِنْ دُونِهِ اَوْلِيَاءَ مَا نَعْبُدُهُمْ اِلَّا لِيُغَرِّبُنَا اِلَى اللّٰهِ الزُّلْفَى Allah'tan başkasını özüne Rəb götürenler, yani bütperestler, biz onlara yalnız bizi Allah'a yakınlaştırsınlar diye ibadet ettik. Bütperestlere dediler, niye siz bütlere ibadet ettiniz? Dediler ki, bizi bütler Allah'a çatdıracaq. Bax, bax. Burada müşrikler Allah'ı inkar etmir ve bütleri Allah'a çatmaq için vasitə karar verir. Soruşsan, her şeyi kim yaradı? Ay müşrik, diğer Allah yaradı. Ama bu səviyyə bəs eləmir. Elə desin, Allah yaradıb, Allah'ı yaradan bilmək, tohiddə bəs eləyir, deyir, bəs eləmir, Quran deyəcək, bəs eləmir. Bu birinci mərhələ. Bütpərəstlər də deyir, Allah bizi yaradıb, ama gedib bütə sitayiş eləyirlər, deyirlər, bizi Allaha bütlər çatdıracaq. Ərəf suresi 11-12. ayədə Thumma qulna lil mələikəti scudu li Adəmə fəsəcədu illa iblis Lem yekun minas sacidin. Allah Teala buyurdu, sonra dedi meleklere secde eleyin Adem'e. Secde elediler, bir tane iblis secde elemedi. Lem yekun minas sacidin, secde eleyenlerden olmadı. Qale ma menaka alla tescuda. Dedi, sana ne mani oldu secde elemeye? Niye secde elemedin ay iblis? İdam artık, Allah buyurdu, sana emredim, niye secde elemedin? Qale ana hayrun minhu. Şeytan dedi, mən o insandan xeyirliyəm. Niyə görə? Xalaqtəni min tin, min narin və xalaqtəhu min tin. Məni Allah sən yaradıbsan oddan, onu yaradıbsan torpaqdan. Od torpaqdan xeyirlidir. Od necə geçsin torpağa səcdə eləsin? Baxın, şeytan deyir, xalaqtəni, imanı var deyir, sən yaradıbsan məni. Tohidi qəbul eləyir birinci mərhələdə. Allahın yaratdığın qəbul eləyir. Görək, burada dayanmaq olur, şeytan da qəbul edir. Amma qiyas edir, müqayisə edir. Hökum gəlib Allahdan, öz müqayisəsi ilə nəticə çıxardır. O torpaqdandır, mən oddan. Ona görə mən ondan xeyirirəm, mən ona səcdə edə bilmərəm. Qiyas şeytanın yoludur, onun banisi şeytandır. Bəli, indi burada nəyi izah elədim? Diqqət edin, bir də qayıdıram sözümə. Tohidin ilk mərhələsində biz müştərəkik. Bütpərəstlər dedilər, biz Allahdır yaradan, amma bütlərə sitayiş edirik ki, Allah bizi çatdırsın. İkinci, şeytan dedi, Allah sən məni yaradıbsan, amma mən ondan xeyirliyəm. Şeytan da qəbul edir Allahın yaratmağın. Üçüncüsü, möminlər də deyirlər ki, Allah yaradan. Hamımız deyirik ki, Allahu xaliqu kulli şey, Allah hər şeyi yaradan. Demək, bu birinci mərhəldə hamı şərikdir. İndi ki, istəyirik o birinci mərhəldən inkişaf eləyə yuxarı çıxaq. Həşr surəsinin 23-24. ayəsində Allah Taalanın adlarını sayır, sifətlərini sayır. Huvəllahu-ləzi la ilaha illa huvəl-məlikul quddusus salamul mu'minul muhayminul azizul cabbarul mutəkəbbir subhanallahi amma yüşrikun. O, ondan başqa heç bir tanrı olmayan Allahdır. O məlikdir, hər şeyin sahibidir, qüddusdur, müqəddəsdir, paçdır bütün eyib nöqsanlardan. Salamdır, mümindir, mühəymindir, əmindir, hər bir şeyə hakim və üstündür. Bütün varlığı qoruyan və hər bir şeyə nazirdir, nəzarət edəndir. Elə ki, bu sifətlərə iman gətirdi insan, o birinci mərhələdən, birinci müştərəklikdən ayrılır. Bəli. Əgər ayrılmasa, qalsa o birinizdə, elə hamı deyir, Allahdır yaradan, orada qalsa tohid kamil olmur. Əhzab suresinin 71. ayəsində Allah Teala buyurur, Mən yuti'illahə və rəsuləh, fəqəd fəzə fəvzən azimə. Tohidin, indi gəlirəm, tohid nə iş görür insan üçün, onu deyirəm. Hər kəs Allaha və onun rəsuluna itaət etsə, həqiqətən böyük bir saadətə nail olur. Allah buyurur, fəvzə çatıb, saadətə çatıb, feyzə çatıb. Allaha və Peyğəmbərə itaət eləyənlər feyzə çatıb. İndi bunu bir dənə mömin kasıb kişi oxuyur. Bir dənə kasıb mömin oxuyur. Və istəyir bu ayəni öz həyatında tətbiq eləyə. Diqqət eləyin buna.
İsteyir Allah'a ve Peygamber'e itaat eyleyen için Allah buyurub ki, böyük feyiz var, saadet var. İsteyir bu ayeni yaşaya, tətbiq eləyə, Allah'a ve Peygamber'e itaat eləyə. Yaxşı, dilimizdə deyir yox, bayaq dedim, əgər kəlmə ilə demək bəs eləsə, deyir mən Allah'a ibadət ve itaat eləyirəm. Əgər bu kasıb müminin bir dənə varlı dostu var, bu varlı dostunun da varı dövləti çox deyil, özdə fasiqdir, günah əhlidir. Əgər bu mümin kişi bir dəfə qəlbindən keçirsə, desə, ay kaş mən də bunun kimi olardım, ay kaş mən də bunun kimi varlı olardım qəlbindən keçirsə, deməli, dildə deyib, bu tohidi yaşayanmayıb, bu qəlbində yaşayanmayıb tohidi, bunun qəlbi tohidə iman gətirməyib, bu hələ dildə deyir la ilahə illallah. Deməli, bu qədər bəhsimin sonunda deyirəm ki, təhcə dildə la ilahə illallah, Allahdan başqa bir məbud yoxdur demək kifayət eləmir. Baxmayaraq ki, sözün təsiri var. Bayaq dedim, imam buyurdu la ilahə illallah deyənin nə qədər savabları var. Amma bəhsin burasında nəticə alıram ki, təhcə la ilahə illallah demək tohiddə kifayət eləmir. Yaxşı. Bəzi alimlər deyirlər, qəbul eləmirlər, deyirlər, dildə demək yetərli deyir. Quran görək nə deyir? Nuh surəsi 5-ci, 5-dən 10-a qədər ayədə. Ayələrin özünü oxumuram, tərcüməsini oxuyuram, diqqət edin. Dedi, ey Rəbbim, Nuh dedi, mən öz qovumumu gecə-gündüz haqqa dəvət elədim. Lakin mənim dəvətim onlar üçün haqqdan qaçmaqdan savayı bir şey artırmadı. Sənin onları bağışlamağın üçün mən nə vaxt onları dəvət etdimsə, barmaqlarını qulaqlarına tıxıyardılar, libaslarını başına çəkərdilər. Nuh Peyğəmbər deyir, mən deyirdim sənin haqqında. Allah onlar qulaqlarını tutardılar və ya paltarların başlarına çəkərdilər ki, məni eşitməsinlər. Bəli, etiraz edib inadla israr etdilər və şiddətlə təkəbbür göstərdilər. Yenə də mən onları uza səslə, aşkar şəkildə dəvət etdim, sonra onlara dəvəti aşkarda, cəmiyyətlərində və həm də sirli və gizlinlərdə bildirdim. Nuh Peyğəmbər buyurur və dedim ki, öz Rəbbinizdən bağışlanmaq diləyin, çünki o bağışlayandır. Əgər indi o alimlər ki, deyirlər, təkcə demək kifayət deyil, yaxşı deməyin əhəmiyyəti yoxdursa, Nuh Peyğəmbər niyə deyir, ay Allah, mən dedim, qulaqların tutdular. Bu birinci dəstə. İkinci misal, Zümər surəsinin 45-ci ayəsi. Qurandan deyirəm bunları. Allahın təkliyi zikr edilən zaman ahirətə imanı olmayanların qəlblərində ikrah və nifrət hissi yaranır. Ondan qeyriləri, bütlər yada salınanda birdən sevinirlər. Demək, Allahdan danışanda deməyə reaksiya üç cürdür. Baxın, birincisi qulağın tutur. Nuh Peyğəmbər deyir, Allah, mən səndən danışdım, onlar qulağın tutur. Demə o vaxtda, bu gündə. Bu gündə Allah zikrindən qulaqların tuturlar. İkinci dəstə Zümər surəsi 45 dedi ki, Allahdan danışanda onlar ikrahla qarşılayırlar, qaşqabaq tökürlər. Amma elə ki, Allahdan başqasından, bütdən danışanda, musiqidən danışanda qulaqlarını açıb sevinirlər. La ilahə illallah deyiləndə qəlblərində kin qalxır, başqası, yəni bütlər zikr olunanda onlar təbəssüm edir. Birinci misalda qulaqlarını tutdular, ikincisini isə eşidir, amma çox narahat olur. Üçüncü misal vururuq. Üçüncü misal deyir, təkəbbür eləyirlər Allahın sözünü eşidəndə. İnnəhum, Saffat surəsi 35-ci ayə. İnnəhum kanu idha qilə ləhum la ilahə illallah yastakvirun. Onlar yeganə olan Allahdan başqa heç bir tanrı yoxdur deyildiyi zaman təkəbbür göstərdilər. La ilahə illallahın deyəndə, üçüncü dəstədə təkəbbür göstərdilər, lovqalanırlar, özlərin böyük tuturlar. İndi dördüncü dəstə var, baxın. Ənfal surəsi 2-ci ayədə möminləri Allah Teala tərif eləyir. İnnəməl müminun əlləzinə idə zükrəllə vəcilət qlubuhum. Tohidin mərhələlərimi, Allahı qəbul eləməyin sözdə hələ. Sözdə deyirik, sözə reaksiya dörd cür oldu. Birincisi neynədir? Qulağın tıxadı. İkincisi neynədir? İkrah hissi ilə qəbullədi, eşitdi, qulağın tıxamadı, amma sevinmədi, qaşqabaq salladı. Üçüncüsü lovqalandı, dördüncü dəstə.
tevhidi kabul edenler bunlar da sözde. Ahı dedim her bir şeyin dört merhalede manası var. Birinci sözdedir. Sözü özü kabul edemeyin özünün merhaleleri var. Ve nihayet kamil merhale. İnnemel mu'minunellezine izâ zikrallâhu vecilet kulûbuhum. Müminler yalnız o şəxslərdir ki, onların yanında Allah zikir olduğunda onların qəlbi titrir. Qəlbində qorxu yaranır. Ve izâ tuliyet aleyhim ayatu zâdethum imana. Elə ki onlara Allah'ın ayələri oxundu, olan imanı artır. Ve alâ rabbihim yetevekkalun. Daim onlar Allah'ına təvəkkül edirlər. Allah'a söykənirlər. Allah'ı vəkil tuturlar. Allah'a arxanırlar. Bu dört cür la ilahe illallah sözündə mənə sözünə reaksiya verənlər. Quran nəzəriylə. Bəli. Demək əmələ çatmamış sözdən bəhs elədik. Deməli sözə də önəm vermək lazımdır. Sözə reaksiyanın özün Quran tərif edir, dörd yeri ayırır. İndi gəlirəm bir yerə, sözdən qutardım. İki rükünü var bu la ilahe illallahın. Biri demək, biri yaşamaq, əməl eləmək. Görək tohidi yaşamaq nə deməkdir? Və bir dəstə insanlar var, Quran bizə xəbər verir, tohidi yaşayıblar. Bir dəstə insanlar yaşaya bilməyiblər. Bunları açıqlama verək, qurtaraq xütbəni. Ənbiya surəsinin 87-ci ayəsində əməli tohid haqqında Allah Teala buyurur. وَذَنُّونِ اِذْ ذَهَبَ مُغَاضِبًا وَذَنَّ أَنْ لَنْ نَقْدِرَ عَلَيْهِ فَنَادَ فِي الظُّلُمَاتِ اَلَّا اِلَٰهِ اِلَّا اللّٰهِ اَلَّا اِلَٰهَ اِلَّا اَنْتِ سُبْحَانَكَ اِنِّي كُنْتُ مِنَ الظَّالِمِينَ فَاسْتَجَبْنَا لَهُ وَنَجَّيْنَهُ مِنَ الْغَمِ وَكَذَٰلِكَ نُنْجِي الْمُؤْمِنِينَ Burada Allah Teala artık tohidi yaşayanlara bölcü aparır içerisinde Kur'an'ın. Tohidi yaşayanlar var, yaşamayanlar var. Ve zennun hansı peygamberdi Kur'an'da? Kim diye? Ha? Hündürden de düz dedin. Yunus peygamber. Yunus peygamberin de hadisesini danışmıyorum. Yunus peygamber Allah'ın əzabından kaçtı, denizde attılar, balı quddu. Kur'an deyir hut. Hut aleykümselam böyük bir əjdahadır, balıq. Dənizdə olan böyük balığa hut deyirlər. O nəhəng balıq. Bunun yeməyi gündə 4 tondur. Bu balıq gündə 4 ton yem yeyir. Dənizdə nə gəldi qabağına 4 ton yem yeyir. Bir insan onun üçün dişinin dibində qalan bir şeydir. Gör tohidi yaşamaq nələr eləyir. Gəlirəm faydalarına. Yunus peyğəmbər bu balığın qarnında dedi La ilahe illallah. Balıq udan kimi Yunus dedi La ilahe illallah. İndi Allah eləməsin bir vəhşi bizə hücum eləyib, şir gəlib üstümüzə. Orada la ilahe illallah demək yada düşər. Tohidi yaşayan Yunus peyğəmbər balıq utan kimi deyir la ilahe illallah. La ilahe illallah demək bilirsin nə iş görür? Qeyri mümkün işi mümkün eləyir. Balığın qarnında müəyyən müddət yaşamaq qeyri mümkündür. Birinci o balığın yemi olar insan, həzm eləyər onu. İkinci orada insan həyatı üçün yaşamağa şərait yoxdur. Allah Quran bizə nə deyir? La ilahe illallah tohidi yaşamaq nədir? Allaha nə qədər yaxınlaşıb bu kişi? İnsan yaşayışı üçün qeyri mümkün işi la ilahe illallah demək bu hansı mərhələdə dedi bunlar? Bizim dediyimiz kimi dedi, yox bu la ilahe illallah canla dedi yaşadı, balığın qarnında Allah yaşadı. Bu nağıl deyil. Bu tohidi yaşayan bir. İkincisi Musa peyğəmbər qovmunu Firavundan alır, biraz yol qət eləyir. Firavun qoşunu gün çıxan zaman, ayəni oxuyacağım, çatır onlara, Firavun qoşunu gəldi çatdı gün çıxan, muşriqin deyir gün çıxan zaman. Musanın qovmu deyir, nicat yeri yoxdur. Daha Firavunun qoşunu çatdı, daha bizə qaçacaq yeri yoxdur, biz yaxalandıq. Yəni, burada iki yerə böldü Quran. Musa tohidi yaşayır, Musanın qovmu tohidi yaşaya bilmir. Baxın, Musa tohidi yaşayır, deyir, enne rabbi yəhdini. Mənim Rəbbim mənə yol göstərəcək. Narahat olmayın. Dayanmışıq, söykənmişik nilə. Qeyri mümkün şeydir. Töküləcək nilə, ya Fironun qoşunu tutacaq. Allah buyurur, Musa indiki mənə tohidi yaşayırsın, mənə arxan, vur əsoy suya. Bu əsanı harda görübsüz əsas suya vurulanda su parçalanır, dəniz yarılır. Allah nədən danışırsan sən? Əsanı vurur suya, Musa Allah yoxlayır da, əsanı vurur, su açılır, daxil olurlar dəryanın içərisinə. Allah qeyri mümkün işi, la ilahe illallah kəlməsinə görə mümkünə çevirir. Bəh, bəh, bəh. Allah sən nə gözəl arxada yaxsan. Ənbiya surəsi
68-69-cu ayədə İbrahim peyğəmbər bütləri sındırır. Ayə danışır bizə. Qalu harriquhu vansuru alihatakum in kuntum fa'ilin qulna ya naru kuni bardan wa salaman ala İbrahim. Allah Teala buyurur ki, dedilər yandırın onu, İbrahim'i yandırın. Tohidi yaşayan yandırmaq olar. Yandırın İbrahim'i. Bu işinizdən əgər eləsiniz, Allahlarınıza kömək eləyibsiniz. İndi Allah cavab verir. Sonda söz Allahındır. Buyurun, qulna ya naru kuni bardan və salamən ala. Ay od, soyuq və gülüstan ol İbrahim'e. Sən kimsən tohidi yaşayanı yandırasan? Qeyri-mümkün işi tohidi yaşamaq mümkünə çevirdi. Hətta Şeyx Səduq rəhmətullah Xisalda 359-cu hədisdə buyurur ki, Cəbrail İbrahimə dedi ki, kömək eləyim sənə. Dedi, Allahdan başqa heç kimlə kömək istəmirəm. Bu, la ilahə illallahın yaşamaqdır. Hədis davam edir, Allah İbrahimə bir üzüyü göndərdi. Üzüydə də yazılmışdır, la ilahə illallah, Muhammedur Rasulullah. Aliyyun valiyyullah, la havla ve la kuvvete illa billahil aliyyil azim kəlmələr yazılmışdı. Fəlsəfəçilər deyirlər ki, heç şey öz zatından ayrıla bilməz. Fəlsəfənin bir qanunu var, deyir, hər şey öz zatına qayıdır, zatından ayrılmaz. Bəs indi görün, bu ayə bizə deyir ki, tohidi yaşayanda insan hər bir şey zatından ayrı. Od yandırıcılıqdır. Allah yandırıcılıq qabiliyyətini əlindən alır odun. Bıçaq kəsicidir bunun zatı. İsmailin başını kəsəndə bıçağın zatından ayırır Allah Taala. Çünki tohidi yaşayır İbrahim peyğəmbər. Bunlar tohidi yaşayanlar. Neçə dənə də misal yazmışam, onları keçirəm. Bəli. Deyərəm inşallah sonda vaxt qalsa. İndi tohidi yaşamayanlardan bir neçə misal verim. Bunu deyirəm ki, bu əqaid bəhsin. Biz inşallah tohidi təhcə dildə deyənlərdən yox, onu yaşayanlardan olaq inşallah. Şüara surəsi 60-cı ayə. Fəətbəuhum müşriqin fələmmə təraəl cəmaan qalə əshab Musa innələ müdrəkum. Bəyək buna işarə elədim. Fironun adamları günəş doğduqda onların arxasınıza getdilər, Musa peyğəmbərin dalıyca. O iki dəstə bir-birlərin görəndə Musanın adamları dedilər, şübhəsiz biz artıq yaxalanmışıq. Musa dedi, belə deyil, şübhəsiz Rəbbim mənimlədi və mənə yol göstərər. Bunlar peyğəmbərin yanında olsa belə tohidi yaşaya bilməyənlərdir. Quran deyir, birinci. İkinci misal, Tövbə surəsi 40-cı ayə. İz yəqulus li sahibihi la təhzən innəllaha məna. Yenə gəldi yaralı yerimizə. Elə ki, deyir öz yoldaşına, mağarada Peyğəmbər, la təhzən innəllaha məna, qorxma Allah bizləndir, hüzünlənmə, qəmlənmə. Bunu bizim alnımıza bir dənə damğı elirlər. Deyirlər, Əbu Bəkir, Peyğəmbərlə bir yerdə olub, ona görə fəzilətlidir. Hələ Allah, Peyğəmbər də ona deyib, qorxma Allah bizləndir. Yəni, Əbu Bəkirləndir Allah Taala. Baxın, hələ bizim nə qədər dəlillərimiz var ki, orada olan Əbu Bəkir deyil. Əbu Bəkir orada olmayıb. Sən mənə deyirsən, Quranda əlinin adı var, deyir görmə, Əbu Bəkirin adı var. Sən yapışdırdın ora, Əbu Bəkirdir, yaxşı, qəbul elədim. İndi qoy sənin cavabı verim, görüm, necə bu, niyə görə deyir Allah, Peyğəmbər ona görə, niyə dedi, axı, qorxma. Orada biri tohidi yaşayandı, biri yaşaya bilməyən. Peyğəmbər arxayındır, tohidi arxayındır, yaşayır. O birisi Allaha yəqini yoxdur, ona görə qorxur. Ay, Peyğəmbər gələcəklər, bizi tutacaqlar, öldürəcəklər. Peyğəmbər əslində bu bir dənə sərçidir sizi vurub. Əgər odursa, Peyğəmbər ona deyir ki, Allah buyurur ki, denən qorxmasın. Sən Allah bizləndir, yəni Allaha tohidi yaşaya bilmirsən. Fərz edək ki, odur, deyir bizim vəziyyətimiz ağırdır, Peyğəmbər tutulacaq. Bunların biri la ilahə illallahı yaşayandı, biri yaşaya bilməyəndi, həmin zaman imtihandan keçə bilməyənlərdir. La ilahə illallahın faydaları, tohidin faydaları bizim həyatımızda nədir? Tez-tez oxuyum inşallah. Niyə görə bizdən tohid tələb olunur? Olmazdı ki, müştərək tohiddə icazə olsun qalaq, o bəyəxdir. Hamımız deyək ki, axı dedim, üç nəfər, bütpərəslər, şeytan və möminlər də qəbul edir ki, Allah yaradandı. Burada müştərəkik, biz yavaş-yavaş çıxırıq, yuxarı sifətlərə ayrılırıq. Olmaz ki, orada qalaq. Cavab, Allah bizdən tohidi birinci ona görə istəyir ki, biz qorxmayaq.
Yer üzerinde korkak olmayaq. Ay mümin, korkmayaq. Kur'an-ı Kerim Me'ariz suresinin 19, 20, 21, koy deyim 22. ayelerinde buyurur. İnnel insana hulqa halua. İnsan səbirsiz kəmhözələ yaradılıb. İza məssəhu şər cəzua. Elə ki ona şər gələndə, bir zərər toxunanda cəzəfəz edir, hayküy salır. Ay niyə belə oldu, niyə belə oldu? Allah insanı tərif edir burada. Və idə məssəhul xeyr mənua. Elə ki yaxşı xeyir gəldi əlinə, varlaşdı, olur xəsis. Da əli olur bağlı. İndi hamı deyir, kasıb Allah, məni vardaşdır, bu qəsəbənin yolunu çəkəcəm, məscidini nə edəcəm, kasıblara nə edəcəm. Amma Quran deyir ki, elə ki xeyrə çatdı, olur xəsis. İllal musallin. Namaz qılanlar belə eləməz. Namaz qılanlar kəm ölsələli eləməz, Quran deyir. Namaz qılanlara zərər çatanda hayküy salmaz. Çünki tohidi yaşayır. Namaz tohidi yaşamaqdır. Və namaz qılanlar varlaşanda xəsis olmaz. Əli açıq olar. Əllədinəhum, özü hansı namaz qılanlar? Cümədən cüməyə namaz qılanlar yox. Orucluqdan orucluğa namaz qılanlar yox. Əllədinəhum, Quran oxuyuram. Ələ salatihim daim. Onlar öz namazlarında daimidirlər. Daimi namaz qılanlardan. Təksifət insanlardan söhbət gedir. Bir gün namaz qılın, bir gün yox. Namaza etinas yanaşanlar yox. Daimi namaz qılanlarda bu sifət yoxdur. Bir də hansı namazlar? Daimi namaz qılmaq da bəs eləmir. Əllədina vəllədina fi əmvalihim haqqun məlum. Bir də o namaz qılınlar ki, onların mallarında məlum haqlar var. Xumsu bilinir malının, zəkatı bilinir, yoxsul haqqı bilinir, atasının haqqı bilinir, qardı. Məlum haqlar var, qarışmayıb aş kimi bir-birinə, halal harama. O namaz qılanlar ki, onların mallarında məlum haqlar var, onlara zərər toxunanda hayküy salmaz, onlara xeyir toxunanda xəsis olmaz, onlar kəm hövsələli eləməzdir. Xeyir gələndə niyə insan xəsis edir? Çünki qorxur. Qorxur ki, birdən xərclərəm qutarar. Zərər gələndə niyə hayküy salır? Çünki qorxur. Dedim, Allah bizə istəyir tohidi yaşayaq, qorxmayaq. Allah da buyurdu, namazı o cür qılan tohidi yaşayır və qorxmaz. Xəsli eləmirsə demək qorxmur. Hayküy salmırsa demək qorxmur. Bəli, namaz qılanda bu sifətlər var. Bəli, İmam Hüseyin əleyhissalam və səhabələri Kərbəlada həllu olmadılar. Cəzu olmadılar. Mənu olmadılar. O saydığım sifətlər bunlarda olmadı. Çünki tohidi yaşadılar. Tohidi yaşadılar ki, o davanın ortasında namaz qıldılar. İkinci misal. Ona görə tohid tələb olunur ki, biz niyə tohidi yaşamalıyıq, əzlərim? Biz münafiq olmayaq. Birincisi, qorxmayaq, qorxaq müsəlman olmayaq. İkincisi, münafiq olmayaq, ikiyüzlü olmayaq. وَاِذَا قِيلَ لَهُمْ آمِنُوا Bəqərə suresi 13-14. Ayə münafiqlər barəsindədir. Elə ki, deyildi onlara, iman gətirin, necə cəmaat iman gətirib. Dedilər, biz də iman gətirək səfeylər kimi, möminləri səfey adlandırırlar münafiqlər. Əlâ innəhum humus süfəha. Allah buyurur, ayə, onlar özləri səfeydilər. وَلَاكِنْ لَا يَعْلَمُنَا ancaq bilmirlər. وَاِذَا لَقُوا الَّذِينَ آمَنُوا قَالُوا آمَنَّا وَاِذَا خَلَوْا اِلَىٰ شَيَاطِينِهِمْ قَالُوا اِنَّا مَعَكُمْ اِنَّمَا نَحْنُ مُسْتَهْزِعُونَ Elə ki, onlara dedilər, iman gətirin, deyərlər, iman gətirdik. Möminlərə yanında deyərlər, iman gətirmişik, biz möminik. Elə ki, xəlvətə düşdülər öz şeytanları ilə. Elə ki, bir toyxana yarandı, məscidə gəlir, deyir, mən möminəm. Elə ki, bir toyxana yarandı, şeytanla xəlvətə düşdülər. Qalu, inna məkub, əşi, biz sizləni, elə bir, mənim də havamı oradan deyib, mən də bir dənə sizinlə oynayayım. İnnəmə nəhnu mustəhziun. Biz o möminlərə lağlağı edirdik. Dünən o məsciddə onlarlandıq, onlara lağlağı edirdik. Allahu Əkbər. Quran deyir, tohidi yaşayan münafiq olmaz. Əvvəl möminlərə deyirlər, səfihdirlər. Amma möminlərə deyirlər, biz iman gətirmişik. Xəlvətə şeytanla düşəndə deyirlər, biz möminləri ələ salmışıq. Quran deyir, tohidi yaşayan belə olmaz, münafiq olmasın. Qorxaq olmasın, münafiq olmasın. Sonra tohid niyə tələb olunur bizdən? Ərəf surəsi 96-cı ayə. Əgər şəhər və kəndlərin əhalisi iman gətirsəydilər və təqvalı olsaydılar, şübhəsiz göydən və yerdən onların üzünə bərəkət qapısı açardıq. Lakin onlar təksib etdilər. Allahu Əkbər, tohidi yaşamaq bərəkət qapısının açılmağıdır. Tohid bərəkət qapısının açarıdır. Yer və göyün qapıları açılar.
İman olmasa bağlanar. Tohidi yaşamasaq göğün kapıları bağlanır. Qorxaq olmayaq, münafiq olmayaq və üçüncüsü nədir? Allah bərəkətin gətirəcək biz tohidi yaşasaq. Faydaları. Ənkabut suresinin inşallah az qalıb səbir eləyə, inşallah üzr istəyirəm biraz uzun çəkdi çünki bəhsdən ayrılamıram. Ənkabut suresi 65-ci ayədə tohidin bizə bir sığınacaq olduğunu deyir. Sığınacağımız var. Tohid bizim sığınacaq qapımızdır. Əshab-ı Kəhf Allahı qəbul edib getdi, Allah dağda onlara mağarada yer verdi. Ənkabut suresinin 65-ci ayəsində tohidin bizə sığınacaq yeri olmağın əhəmiyyətini çatdırır. Və idarəkibu fil fulk dəvullahu muhlisin lahu vəllədinə fəlamma necəhum iləl bər idahum yüşrikun. Cəmiyə minən zaman dini yalnız Allaha məxsus edib ona dua edərlər. Bütləri unudar, onları xilas edib quruya çıxaran kimi şərik qoşarlar. İnsan elə ki cəmiyə mindi, ya Allah deyər, səndən başqa Allah yox, təyyarəyə minirik, la ilahe illallah, elə ki deyir, quruya çıxdı, yenə də şərik qoşarlar. Cəmidə müxlis, quruya çıxan kimi müşrik olar. O cəmidə sığınacaq yeri la ilahe illallahdır. Hamı qayıdır, Allahı çağırır. Maidə surəsi 72-ci ayəsində bizə Allah çatdırır, tohid ona görə bizə lazımdır ki, cənnət bizə haram olmasın. Tohidi qəbul eləməyənə cənnət yoxdur. Cəhənnəm əhli olmayaq. Tohidin əhəmiyyəti budur. La ilahe illallahın əhəmiyyəti budur. Şübhəsiz ayəni oxuyuram, Maidə 72. Şübhəsiz Allah həmin Məryəm oğlu Məsihdir deyən kəslər kafir oldular. İsa Peyğəmbərə Allah deyənlər kafir oldular. Halbuki Məsihin özü, ey İsrail övladları, həm mənim və sizin Rəbbiniz Allaha ibadət edin. Şübhəsiz Allah müşriklərə cənnəti haram edib və onun qalacağı yeri oddur. Quran deyir, la ilahe illallahını qəbul eləməyənin yeri oddur. Bəqərə 256-257 bir faydası, la ilahe illallahın tohidin bir faydası. Fəmən yəkfur bit tağut və yumin billah fəqəd istəmzəqə bil urvətil vütqa. Ayətəl kürsüdə oxuyuruq. Tohid tağuta küfr eləməkdir. Allaha üsyan eləyənlərə qarşı tohidi qəbul, sən la ilahe illallah deyirsən, o Allaha qəbul eləməyənlərə qarşı sən üsyan edirsən. Və Allah buyurur ki, hər kim tağuta küfr eləsə və Allaha iman gətirsə, qırılmaz bir ipdən yapışıb və o zülmətdən nura çıxıb. Amma kim tağutda qalsa, Allah onu nurdan zülmətə salar. Tohidi qəbul eləmək, tohidi yaşamaq nurda qalmaqdır və tağutla mübarizədir. Tohid əməllərin qəbulu üçün şərtdir, sona yaxınlaşıram. Əgər tohid olmasa əməllər qəbul deyil. Deyim harda? Quran, İbrahim surəsi 18-ci ayədə. Ayənin özünü oxumuram, tərcüməsini oxuyuram. Özlərini Rəbbinə kafir olanların hallarının təsviri belədir. Rəbbinə kafir olanların təsviri belədir Quranda. Onların xeyr əməlləri tufanlı bir gündə üzərindən şiddətli bir külək əsən və hamısı sovrulub dağılmış kül kimidir. Onlar kəsb etdiklərindən bir şey dünyavi nəticələr, mənəvi təsirlər və ahirət mükafatları əldə etməzlər. Budur həmin uzun zəlalət. O gün burada Seyid sual verdi. Biri Allah verib hər nəyi varlıdır, biri mömin yoxsuldur. Bu nə məntiq? Burada bu ayə onun cavabını deyir. Deyir, onların xeyr əməlləri bir külə bənzəyir. Tufan gələn kimi götürüb aparar. Əhəmiyyəti yoxdur. Əməl çoxluğunun əhəmiyyəti yoxdur. İş keyfiyyətdədir. Allahı qəbul eləməyənin əməli Quran bənzədir. İbrahim surəsi 18-ci ayədə külək sovurub aparan külə. Külə. Tövbə surəsi 17-ci ayədə Allah təala buyurur, tohidin bir faydası. Ma kana lil müşrikinə yəmuru məsacidillah bi şahidinə alə nüfusihim bil kufr, ulaikə həbidət əmaluhum və finnarihum xalidun. Buyurur ki, müşriklərə icazə yoxdur Allah evlərin məscidləri təmir eləsinlər. Tohidi qəbul elə, sonra gəcir məscidə. Allah tohidi qəbul eləmiş, səni məscidə icazə vermir. Tohidin faydasına baxın. Nə qədər ki, öz küfürlərinə şahiddir, onların əməlləri putsdur. Həbitətə əmaluhum. Allah çəkir üstündən xədd. Sən kafirsən, küfürsən, tohidi qəbul eləmirsən, sənin əməllərin putsdir.
Nə qədər ki, la ilahə illallah yoxdur, salih əmələ icazə yoxdur. Sənin xeyir iş, məscidə Allah icazə vermir. Sən mənim məscidimdən nə işin var, məscid tikəsən, məscid təmir etsən, gəlib məsciddəkilərin sıralarının ardasan. Nəhayət, iftixarımız, bizim ağamız, mövlamız, sərvərimiz, Əmirül Möminin İslam tohidi yaşayanlardan biri, Leylətül Məbiddə, Peyğəmbəri öldürüləcək gecədə, Peyğəmbərin yerində yatmaq bilirsin, deməkdir, yəni ölüm, ölümü qəbul etmək. Niyə orada yatırdı? Çünki tohidi yaşayırdı. Niyə davalarda önə keçirdi? Niyə Peyğəmbərin yanından əl çəkmirdi? Çünki tohidi yaşayırdı. Tamam imamlarımızın həyatı bizim üçün, tohidi yaşayanlar üçün örnəkdir. İmam Hüseyn əleyhissalam Kərbəlada hər nəyindən keçməyi, tohidi yaşamaqdır. Allah bizi tohidi təhcə deyənlərdən yox, deyib, əməl edib yaşayanlardan qərar versin inşallah.